Aprel döyüşlərində qəhrəmancasına həlak olmuş polkovnik leytenant Raquf Orucovun doğum günüdür. Azərbaycan Silahlı Qüvvələrinin polkovnik leytenantı, Qarabağ müharibəsi qazisi Raquf Orucov 12 yul 1972-ci ildə Ağdam rayonunun Cinli kəndində anadan olub. 1990-cı ildə Sovet qoşunlarında xidmət edən Raquf Orucov bir müddət sonra ordudan ayrılaraq çətin günlərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarına qoşulub. Raquf Orucov Fərrux dağı və Aranzəmin kəndində aparılan hərbi əməliyyatlar zamanı ayağından ağır qəlpə yarası alıb. 1993-cü ilin 12 iyununda erməni ordusunun Ağdam rayonunun Cinli kəndini işğal etməsi nəticəsində Raquf Orucov anası Raya xanımı itirib. O, 1995-ci ildə Bakı Ali Hərbi Ümum Qoşun Komandirləri Məktəbinə qəbul olub. Bir il sonra həmin məktəbi bitirən Raquf Orucov, Bakı şəhərində yerləşən hərbi hissələrin birinə təyinat alsa da, gənc zabit ön cəbhədə olmağa üstünlük verib. 1996-cı ildə təyinatını düşmənlə üz-üzə dayanan Murovdağda olaraq kəşfiyyat bölünün komandiri kimi fəaliyyətini davam etdirib. Polkovnik leytenant Raquf Orucovun sonuncu döyüşü 2016-cı il aprel ayının əvvəlində olub. Düşmənlə qəhrəmancasına vuruşan Raquf Orucov şəhid olub. O, Sumqayıtın Şəhidlər xiyabanında dəfn edilib. Raquf Orucovun Akşin və Nihad adında iki oğlu yadigar qalıb. Allah rəhmət eləsin. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.